bahşediyorum. 12 nəfər yazılıb çıxışlar üçün bizə kifayət edir, çox vaxt tələb olunacaq əgər çıxışları uzun təşkil edəcək. Və bizim rəqamətə görə 3 dəqiqə nəzərdə tutduq, çalışan həmin müddət ərzində biz öz fikrimizi ifadə edib keçmişlərək. Çıxışın söz verilir Sədaqət xanıma, hazırlaşsın Əvəz bəy. Buyurun. Təşəkkür edirəm Murat bəy. Təşəkkür edirəm. Çox aktual bir məsələni gündəmə gətirdiniz və müdafiəniz üçün hər kəsi salamlayıram. Yaxşı oldu ki, Xalifin müəllimə getdi və öz-özünüzə danışırıq. Və ki, Sənan xanım çox gözəl məsələlər qoyuldu. Vətəndaş cəmiyyəti vətəndaşın iştirakçılığıdır idarə olmasında. Amma bu məhdudiyyət yaratmaq sadəcə o iştirakçılığa çox ciddi zərər vurur. Məsələn, biz, mən Yedirdən çox da bu prosesin içərisindəyəm. Demək olar ki, Azərbaycan tur rayonları və bütün kəndləri gəlmiş. Elə vaxtlar olmuşdu ki, məsələn, Masallıda və digər bölgələrdə hətta yer verməmişlər, biz həyətdə ağaçların birində seminar keçmişik. Və o seminar materialları icra hikmətlərində bizə sonra gətirib göstərdilər ki, icra hikmətləri həmin seminar materiallarından özləri üçün çox yaxşı istifadə ediblər. Bu çox mütərəqqi bir fəaliyyətdir. Ona görə biz sadəcə bu fəaliyyətin bu səviyyə gətirib çatdırılmasının müəyyən siyasi maraqların zoruna getməsinə gətirib çıxartsın. Gülsən xanım özü bu prosesin içərisində olduğuna görə mən bu məsələlərə belə toxundum. Hətta elə tədbirlər olurdu ki, məsələn, Yeni Azərbaycan Partiyasının rayon təşkilatının şöbəsinin gəlib özü, məsələn, Qazax rayonunda oldu, belə bir fakt oldu ki, bax, mən bugün iqtidarın tədbirini yarımçıq qoyub gəlmişəm, sizin tədbirində iştirak edirəm. Bu dərəcədə maraqlı və bu qədər effektli fəaliyyət olurdu. Ona görə də mən düşünürəm ki, biz bu məsələlərin daha çox sədlərə deyil, daha çox struktur yaratmağa deyil. Məsələn, təbii ki, bu fondlar var, QHT Şurası da var, gənclərlə bağlı kifayət qədər mövcuddur, qanunvericiliklər mövcuddur. Amma mən bugün düşünürəm ki, mövcud qanunvericilik vətəndaşın hüquqlarının təmin olunmasına yetərlidirmi? Bax, bunun üzərində prezident aparatı işləsin. Məsələn, ailə ziraqlı haqqında qanun qəbul olunub, gender haqqında qanun qəbul olunub. Mən işlədiyim sahədə ona görə deyirəm. Bu qədər boşanmalar və bu qədər ailədə zorakılıq və qətillər intiharlar var. Bugün məişət zorakılığının cinayət məcəlləsində cinayət əməlinin tanınmaması ilə bağlı təkliflər göndərmişik, Dövlət Qadın Komitəsində göndərmişik ki, artıq bu qədər zorakılıq olmaz, bu qədər uşaqlarla bağlı məsələ çox ciddidir. Bunun hüquqi tənzimlənməsi vacibdir və labüddür. Hələ də bu məsələ açıqdır. Hətta Dövlət Qadın Komitəsi özü etiraf etdi ki, biz də bu təklifləri göndərmişik, hələ də icra olunmur Ədliyyə Nazirliyində. Məsələ burasındadır ki, vətəndaş cəmiyyəti təkcə ictimai və öz fəaliyyət deyil. Vətəndaş cəmiyyəti həm də dəyişikliyə gətirən bir fəaliyyətdir. Bu dəyişiklik nədən ibarətdir? Qanunlara işlək mexanizmə gətirməlidir. Qanun sadəcə göstərmək üçün biz bu sahə ilə bağlı qanun qəbul etmişik deyil. Qanun işlənməlidir. Bugün mülki, bütün hüquqşünaslarımız çox gözəl bilir bunu. Azərbaycandakı mülki münasibətləri Azərbaycanın mülki məcəlləsi təmin edirmi? Təmin edirmi? Biz bununla bağlı hüquqşünas qızlarla fəaliyyət seminarlar keçdik. Bəlkə də o məcəllədə 20-dən çox maddə var ki, maddəni oxuyub vətəndaş başa düşmür ki, bunun münasibətləri necə tənzimlənməlidir burada. Mən ona görə düşünürəm ki, biz fəaliyyətimizi harda olur olsun, istər prezident aparatında olsun, istər vətəndaş cəmiyyətində olsun, istər icra strukturunda olsun, vətəndaşın maraqlarının və onların idarə olunmasına yönəltməliyik. O baxımdan mən həm vətəndaş cəmiyyəti, həm eyni zamanda icra orqanları əməkdaş olmalıdır. Bunlar bir-birinə ziddiyyətli, antagonist olmamalıdır. Daha çox əməkdaşlıq səviyyəsində olmalıdır, daha çox təkmilləşmə səviyyəsində olmalıdır, qanunlar işlək hala gəlməlidir və münasibətlər hüquqi səviyyədə həll olunmalıdır. Və bugün çox təəssüf olunan hal olur ki, mən düşünürəm ki, hələ heç bir, istər siyasi fəaliyyəti olan, istər ictimai fəaliyyəti olan öz fəaliyyəti ilə mühakimə olunmur. Ya narkoman kimi mühakimə olunur, ya vergi ödəyicisi kimi, ya tutaq ki, başqa yəni, mən adları bilmərəm indi, bunu istintaqi müdafiə ilə vəkillər çox yaxşı bilir. Ona görə məsələ burasındadır ki, biz sadəcə vətəndaşlarımızın daha ədalətli, daha əlverişli mühitdə yaşaması üçün, bir-birimizə daha anlaşıqlı yaşamamız üçün mühiti formalaşmağa çalışmalıyıq. Təşəkkür edirəm, qarşı prezident xanım. Çox sağ olun, Sədaqət xanım. Bir sual verəcəm. Sədaqət xanım, sadəcə olaraq bir komment edəcəm. Yəni,
Mətbuat işçisi cinayət törədə bilməz, onun xüsusi kotası var. Yox, təşəkkürlər. Mətbuat işçisi cinayət törədə bilər. Mətbuat haqqında qanunvericiliyin normalarına uyğun tənzimlənməlidir onun. Amma mətbuat işçisi bugün cibinə narkotik atılaraq mühakimə olunmamalıdır. Yəni, bu cibinə narkotik atılanlar? Mövcud, mövcud. Görmüşsünüz cibinə narkotik atılanlar? Yox, görmüşəm. Yəni, müdafiə işçi iştirakilik görmüşəm bunları. Ümumiyyətlə, cibə, narkotik atıb, sıra çıxardıb demək ki, ya Avropa iştirak edəcəksən, ged elə. Bax, bu şəxsən buna deyilər ki, bax, bu əlmə götürdüyün bu qabın, əliniz burada qalırsa və bunu istiqdaq sübut edə bilirsə, bu mənam. Əgər cibə atılan bir şeydə mən heç bir daktiloskopik ekspertiz edirlər, yoxdursa və bu sübutə yetirilmirsə, o cinayətkar sayıla bilməz. Hanım deyir ki, mən pedagogam, mən ali məktəb müəllim olmuşam, həbsimə qədər. Mən narkotik nə olduğunu həyatımda təsəvvür etmirəm. Amma həbsə düşəndən sonra mən o qalanı başa düşdüm, nə deməkdir. Mən narkotikdən danışmadım. Mən söylürəm ki, jurnalist cinayət törədə bilər, edə bilər. Cinayət, hanım. Mən narkotikdən danışmadım, mən bu dil mühafizə qalanlar təmsil eləmirəm. Mən sadəcə olaraq hanımdan da döncəm. Başqa bir məsələ var, mən sadəcə olaraq soruşdum. Jurnalist, mətbuatçısı cinayət törədə bilər, yox, mənə cavabını aldım. Bağışlayın. Çox sağ olun, rahatlıqla bizdən təşəkkür edirik. Bu məsələni şahid etməyəm, bağışlayın. Və müzakirələrini davam edin, söz verin, əvəz deyə, mətbuatçısın, mətbuatçısın. Çox sağ olun, təşəkkür edirik. Mən tamam fərqli istinamətdə bir iki cümlə deyəcəkdim. Liman bəyin çıxış ətrafında, sonra da Akif bəyin çıxışından tabrazlaşıraq. Ölkədə baş verən və bu hava gətirən bizi səbəblərdən çox qısa deyəcəkdim. Amma Gülsən xanım mənim fikrimi tam dəyişdi. Mən təşəkkür edirəm əvvəlcə administrasiya və Əlmət Məlumə Hakimiyyət tələbindən gələrlərə. Və ümid edirəm ki, indən sonra mətbuat və qeyd sektorunda vəziyyət bir xeyli dəyişəcək. Anonslardan da gördüm ki, gələn aydan böyük formlar başlayır. Yəni, Vətəndaş Cəmiyyəti Müdafiə Komitəsi və mənim təmsil olduğum sivil toplum platforması fəaliyyətini bilgiləndirdikcə biz istiqaməti dəyişə biləyəcək. Amma siyasi məhbus məsələsinə gəlincə, bu zalda ən azı 4 siyasi məhbus var və onlardan biri də mənəm. Mən nə narkotikayla tutulmamışam, nə hər hansı bir cinayət eləməmişam. Mən bu hükumətin 15 illik deputatının qurum ərizəsi ilə rüşvət tanımına tutulmuşam. Və Azərbaycan hakimiyyətinin iki naziri, biri 11 il içərdə, biri də 8 il yatdı çıxdı. Onların ikisindən mənim maddə mağdur. Onlardan 311-dir, məndə də 311 idi. Yəni, bütün dünya bu məsələlərə danışır. İllər boyu biz istintakda olduq. İllər boyu Gülsəy xanımı mən QT sektorundan da tanıyıram. İllər boyu biz məhkəmədə olduq. Bizim səsini salonlarda boğazımız batana qədər biz qışqırdıq. Avropalılar danışdı, Ştasir dedi, nə bilim, Amnesty International dedi, Human Rights Watch dedi. Siz hələ də bu düşüncəyə, hələ də belə yanaşırsınızsa ki, bu ölkədə siyasi məhbus yoxdur. Əvvəl Zeydanlı siyasi məhbus deyilsə... Ştasir, sabahı qəbul olmadı, əvvəl səni. Xanım, mən onu başa düşürəm. Bu zeyniyyətlə biz... Mən fikrimi deyim, biz bu zeyniyyətlə yanaşırıqsa, mən sizə konkret deyirəm. Ştrasiyyəri də buraxdıq bir dəfə, Amnesty International də buraxdıq. Bu hakimiyyətin, siz bu hakimiyyətin təmsilçisi 15 illik deputatının quru bir ərizəsindən bir gündəlik fəaliyyətə keçən qəzeti, Baş redaktorunu necə həbs edib 9 il iş verə bilərsiniz? Bunun adı nədir? Nədir? Biz onda biz... Təbii ki, bu hökumət edib onu. Və çox üzr istəyirəm. Mən məcburam burada deyəm, həmin işlərdə də
Şəxsən mənim işlərimdə də administrasiyanın ictimai siyasi şöbəsində müstəsna rolu olur. Bu yaddaşınızda da saxlayın. Mən illərlə məhkəmədə bu haqda mübarizə aparmışam. Son sözümüzdə demişik, mətbuatda demişik. Və mən sizə bir şey deyim. Çox doğru deyirsiniz ki, əf olunublar, onlar humanitar, humanist aksiya nəticəsində bəraət almayıblar. Çox haqlısınız və Azərbaycan siyasi məhkusları bəraət uğrunda böyük bir hərəkətə başlamalıdır, mən elə hesab edirəm. Çünki heç kimsə, Akif bəyin dediyi kimi, yetimin papağını əlindən alıb siz gələcəksiniz. Mənim gündəlik qəzetimi bağlayacaqsınız. Mənim əşyalarımı, kompüterlərimi qaz ilə doldurub aparacaqsınız. Siz məni həbs edəcəksiniz. Quru iddialarını. Sonra da əf olunandan sonra yenə də mənim hesablarımda həbs var və verginin 4076 manat ağır cinayətlər məhkəməsinin olmayan bir vergisini yenə icraata yönəldəcəksiniz. O zaman prezident bir insanı neçə dəfə əfv eləməlidir? Neçə dəfə əfv eləməlidir? 4076 manata görə bir də əfv olmalıdır prezident tərəfindən. Yəni, bütün bu şeylərin hamısından bərabər. Mən izah edirəm ki, Azərbaycanda məxsusən, siyasi məxsus bizim yararlı yerimizdir. Azərbaycanda indi həbsdə olan siyasi məxsusların sayı 76-77 deyil. O siyasətçilər də deyil. Minlərlə. Həm də sizin dediyiniz Avropa Məhkəməsinin həmin o 5 kriteriya var, həmin o 5 kriteriyanın içərisində insanı tuturlar 1 qramla, narkotikayla, onu rüşvət vermədiyi üçün 234-ün 4-ün 3-ünlə qanunlaşdırırlar, adama verirlər 12. Amma halbuki buna verməlidir də uzaqbaşı 1-in. Bu siyasi məhkusdur, yoxsa yox. Hilal Məmmədov onun yüzlərləsini görüb, mən yüzlərləsinin içində olmuşam, bütün tikinti maqnatları içərdə siyasi məhkuslardır, yoxsa yox. Mən sizə təşəkkür edirəm və siyasi iradə, ən son sözümü deyirəm, siyasi iradə məsələni həll edəməlidir. Burada məsələni başqa heç kimsə həll edəməyəcək. Mənə elə gəlir ki, vətəndaş cəmiyyətindən və mediyanın işləyən üç qurum, üç önəmli qurum olub. Dövlət Dəstəyi Şurası, Kivə Dəstək Fondu, əslində o Köstək Fondudur, bir də Mətbuat Şurası. Mənə elə gəlir ki, bu üç qurumun üçün eytimarı doğrultmuyor və demokratik cümhuriyyətin, demokratiyanın ənənəsi həm də çox şahəri institutlar yaratmaq. Mənə elə gəlir ki, bu qurumlarla illərlə ömrümüzü çürülənə qədər, təbii, diyaloga gedək, diyalog təşrif edək, Azərbaycan hakimiyyəti istəyərsə diyalogda iştirak edək, amma eyni zamanda vətəndaş cəmiyyəti öz ayaqlarının üstündə durmağı bacarmalıdır. Avropanın digər böyük ölkələrində olduğu kimi alternativ təşkilatlanmayıb getməlidir və özü-özünü xilas eləməlidir. Yoxsa bizim bu ədalətsiz insanlara güvənərək 15 ilimiz gedib, bundan sonra da 15 ilimiz keçəcək. Təşəkkür edirəm. Çox sağ olun, Əvəz bəy. Müzakirələrimiz davam edir. Söz verdi Gülqar Qasımova. Gülqar bəy, bilirsiniz ki, regionda bariyyət göstərilən kənaşlərində və hazırlaşsın. Regionlarda demək olar ki, qeydələr qalmıyor. Əgər qalıbsa da, nə bir ofisi var, nə bir saytı var, nə bir şəraiti var, heç bir şəraiti yoxdur. Dəfələr mən olur ki, bizim, mən özüm uzun ilə icra aparatında işləmişəm, oradan da çıxmışam. İndi görürsən, müəyyən mənada biraz da qısqancıma yanaşırlar, müəyyən icra etmək başına görənəndən. Dəfələr mən olur ki, bizim tədbir keçirməkizə maliyyəcək dönəndirlər. Dəfələrin oldu ki, Bakıdan gələn bir qeydənin mənim ofisində tədbir keçirməsinin maniyələri olur. Lakin buna bir tərəf bütün danışıqlarla yadlarına çalışmış kimi ola belə. Hətta tədbirimiz olur ki, polis köməyindən də alınmaq. Bunu deməkdən məqsədi heç nə deməkdir ki, nəcə özümüzü belə bir əzabkeş kimi göstərir. Sadəcə demək istəyirəm ki, regionlarda vəziyyət
Respublikanın paytaxtının olduğundan da çok dəhşətli bir haldır. QYT-lər bu saat işlemeye nəinki bir vəsait apardı, bir ümumiyyətlə yer tarafından. Dəfələrlə, mən bir dəfə 2013-cü il axırında bu barədə Əl-Məmməl Məhəmmədə yazmışam. Köməklə bağlı. Mən müraciət elədim ki, icra hakimiyyətinə gedim Lənkəran Dövlət Universitetinə, çünki biz həmin orada tələbələr keçirdik, tələbələr qosuz ruhi maarifləndirmə aparırdı. Çox maraqlı əmək qanunvericiliyinə və təhsil qanunu digər qanunlarla bağlı. Dəfələrlə müraciət elədim, yerli icra hakimiyyət orqanı mənə deyir ki, yoxsa mütləq prezident tərəfindən siyasi ictimai siyasi şöbəsindən mütləq orada məktub gətirməsi. Mən onu dəfələrlə əsl məktub yazdım prezident tərəfindən ictimai siyasi şöbəsindən. Hətta bir 5 dəfə 6 dəfə sayt vasitəsilə yazdım. Bu günə kimi məktub ola bilmədim. O tədbirlər də qaldı. Müəyyən dostlara da dedim ki, bu kömək eləməyin üçün də kömək eləyə bilmədim. Yəni o tədbirlər qaldı. Bizim də imkanımız olmadı o saxlayan o mənada biz. Yəni sadəcə demək istəyirəm ki, vəziyyət çox gərgindir, amma ümid edirəm ki, hamımızın da yaxından köməyini bu arada düzələ bilir. Mən regiondakı vəziyyəti diqqətə çatdırmaq üçün borc edirəm. Sağ olun. Sağ olun. Təşəkkür edirəm. Növbəti söz verilir Sami bəyə və Azmasın Oxlay bəyə. Qudret bəyə təşəkkür edirəm. Ərmənak bəyə də təşəkkür edirəm məlumat üçün. Gülsər xanımın da iştirak üçün təşəkkür edirəm. Mən sualla başlamaq istəyirəm. Donorlarla bağlı dedilər. Mətbuatdan oxuduğuma görə Azərbaycan QYT Şurası da xaricdəki xaricə donor olur. Sual verirəm ki, indi deyirsiniz ki, donor Azərbaycanda qiymətli olmalıdır. QYT Şurası xaricdə qeydiyyatə keçirmək donor verəndə, yəni o donor üçün fəaliyyət göstərəndə. Yəni Azərbaycan hökuməti qoyduğu tələbləri xaricdə olanın qarşısına qoyurlar mı? İkinci bir məsələ, Gülsel xanım burada müəyyən texniki yanlışlar etdi. Ştrasserin o Avropa Şurası Parlament Assambleyasının 12 oktyabrında siyasi məhbuslarla bağlı meyyar müəyyən olubdur. 190 sayılı meyyar, 5 meyyardan əsasıdır. Amma Ştrasserin sənədi yanvar ayında qəbul olunur. Bunlar fərqli-fərqli sənədlərdir və Avropa Şurasında hal-hazırda siyasi məhbuslarla bağlı kriteriyalar var və Azərbaycanda da o kriteriyalar üzərində işlənilir və Azərbaycanda siyasi məhbus üzrə əvvəl Pedro Agramoto idi, indi yenisi təyin olub. Hətta siyasi məhbus üzrə məruzəçi də var. Yəni, bunlar öz yerində. O ki qaldı, Azərbaycanda Avropa Məhkəməsinin qərarı İlqar Məmmədov barəsində qərar var və 6 dənə Avropa Şurası Nazirlər Komitəsi qərar elan edir və sonuncu qərarda Azərbaycan dilində tərcüməni prezident aparatına göndərir ki, ola bilsin orada ingilis dilini bilməyə bilərlər, Azərbaycan dilində oxusunlar. Yəni, bunları bilmirəm, orada ingilis dilini bilən var yoxsa, hər halda Azərbaycan dilində də qərar göndərir. Bilən var, mən özüm də xaricə təsirəm. Çox güzəl. Amma yəni, axırıncı qərarı Azərbaycan dilində də tərcümə edib göndəriblər, onu demək istəyirəm ki, yəni bu bir abırsılıqdır ki, yəni bunlar 6 dəfən çağırışa, siz deyirsiniz siyasi məhbus yox da Avropa Məhkəməsinin bir qərarı və Avropa Nazirlər Şurasının ki, hansı ki biz yayda onun sədri olduq. Avropa Şurasının, Nazirlər Komitəsinin isə 6 qərarı var. İlqar Məmmədovla bağlı. Eyni zamanda Əli İhsanovla da bağlı var. Mən o donor məsələsində, yəni qeyri-hökumət təşkilatı xaricdə qrant verəndə o artısı qeydiyyatdan keçirmir. Murat Bey, Məmmət Bey, müzakirə edəsiniz, sonda sizin demək istəyiniz. Sonda qısacaq, hər şey qısacaq. Onda deməli, davam edin müzakirədə. Oktay Bey, buyurun, hazırlaşsın, buradan şey edin. Gəlin, sonra siz də dinləyəcəksiniz, masakta. Tarık Bey, sınavdır. Təbii ki, 3 dəqiqə bir mən çox çətindir, amma mən çatıram ki, qısaz da çatdıram. Burada çox dəyərli və güzəl fikirlər deyildi. Təbii ki, mən bütün fikirlərə qoşuram. Və eyni zamanda bir məqamı qeyd etmək istəyənlər başlayan ki, təbii ki, son zamanlar qeyri-hökumət təşkilatlarının problemləri istiqamətində müəyyən irəliləyişlər səbəblidir. Və bizim timsalımızda, bizim həm də nümayəndələrimiz kimi əlmək və bu işlərdə daha fəaldır. Təbii ki, mən əməyini çıxmək istəmirəm, şərflərini çıxmək istəmirəm, səhmətini çıxmək istəmirəm.
həyat edəsiz bu formu həll edəsiz. Amma həm də hesab edirəm ki, bu formundan həlli arxasında az və çox olsa Azərbaycan hakimiyyətinin siyasi qarəsi dəyəkdir. O yaralı dayanmasa, dayanmasa, və özünümlü dayanıqlı olması şübhəlidir. Ona görə hesab edirəm ki, ilk növbədə bu qanun vericilikdə bu məsələlər təsbit olunmalıdır. Bu məsələnin bir tərəfi. Digər məsələlərlə bağlı. Burada diyaloqla bağlı deyildir. Mən hesab etmirəm ki, Azərbaycan vətəndaş cəmiyyəti və mediası diyaloqdan qaçır. Sadəcə, Azərbaycan xalqı kimi bizim vətəndaş cəmiyyətində, medianda o qədər aldadır ki, artıq diyaloğun səmminə də bir şübhə qalır. Mən biraz haqqın danışmağa xoşdan haqq deyim sizə. 2012-ci ilin iyul ayında Rəhmətli Bəxtəri Vahada Dövcan İdivarda Allah şahididir. Burada bir diyaloq oldu. Görüş keçirildi. Və 87-86 problemiş olaraq Rəhmətli Cəmiyyətinin qeydlərinin problemləri burada deyil. Burada bir zorla iştirak edir, şəhsən bir imam belə iştirak edir, bu vaq belə iştirak edir. Və deyirik, bu problem qısa zamanda həll olacaq. Nə baş verildi? Həmin görüşdə bir müddət sonra qeyri-hökumət təşkilatları tapaqlıqlar başladı. Məsələsi nə bilirsiniz? Diyaloq budurmu? Diyaloq tərəqqiyə, inkişafa, əməkdaşlar xidmətləri, yoxsa dağılcılığa, bölücülüyə? Bu məsələnin bir tərəfi. Digər tərəfdən, burada vətəndaş cəmiyyətindən qeyri-hökumət təşkilatlarından şəffaflıq, istifadə tələb olunur. Vətəndaş cəmiyyətindən şəffaflıq, istifadə tələb olunur. Hökumət birinci öz şəffaf olmalı, öz hesabatları mərləməlidir. Niyə bu günə qədər Panama sənədlərlə bağlı hesabat verilmir? Niyə Dubai mülklərlə bağlı hesabat verilmir? Ölkədən daşına qoşar zorlar, milyardlarla bağlı hesabat verilmir, amma qeydlərin qəni quruşları sayılır. Budur müşahabı, budur müşahabı. Siyasi məhsusundan bağlı məsələyə bizim həmkarımız İslamı və ailəmiz gətirdi. Dünyanın qəbuli kriteri var. Başbanın 2011-ci oktyar ayında 5 kriteri yazdı. Bütün dünya qəbul edir. Araca nə qəbul edir həmin kriteri alır? Çünki onları da sərgiləmir. Bəli, bu günlərdə siyasi məhsuslar var. Nətər olur bu günləri? Əvvəl Seynalıq insanların yeni siyasi məhsuslardan biridir. Azərbaycan hakimiyyətində mandat satılır. Mandat satan olmaq ittiham eləmirlər. Ağırcada verirlər. Amma əvvəl Seynalıqı təfsir edirlər, ona cəza verirlər. Və yaxud da ki, Tofiq Yabını nə idi günahı? İsmail Şaşlarla bir gün sonra hasil edilən adamın qanə var dərdi ki. Yəni, kifət qədər bundan bağlı məqamlar var. Mən saatlarla danışa bilərəm ki, bugün Azərbaycanda insanlar iştirmanın siyasi fəaliyyətinə görə şəhərlərin hər sözünü var. Və bu günləri göstərilən bizim üzərində siyasi məhbus rəqəmi də düzgün deyil. Bu rəqəm qat-qat çoxdur. Və Azərbaycan hakimiyyətli gəlin müqayisə apararaq cinayətkarları qeyri-hökumət təşkil sektorunda axtarmasın. Təkcə MTB-də son baş verənlərlə qeyri-hökumət olan cinayətləri özləşdirsin. Mən başqa qurumları deyimlər. Və sonunda bir məqam da deyim, üzr istəyirəm, Allah bəy. Mən heç vaxt özümdən danışma başlamamışam. Amma bir ay məlumat deyildi, mənimlə bağlı məqliyim, görür bu. Mən 2012-ci ildə haqqımda cinayət işi var. Məni, deməli, Cinayət Məcəlisinin 222-ci maddəsinin kəmində Kürt çaylarının köklünü dağıtmaqda, başındırıq yolunu bağlamaq, maşınları bağlamaq, insanları hükümətə qarşı etməsi olacaq və sadəcə mahsulməsi etmək edir. Və 4 ildir ki, mən haqqda özəl təqdimə gedir. Ölkədən çıxışım yasaqdır. Sənədim yoxdur, pasport verilmir və anlıqlı olaraq bu müqayisə, bu yanaşma üzr istəyirəm, yəni mənim ailə özümü təhsil olunur.
ve bugüne kadar herhangi bir yerleşi yoktur. Ve aynı zamanda diğer insanlara karşı bu tedbir oldu. Ben yine deyim, gördünüzde İslam'dan köyde salmak tarafları olmamışlar. Tedbir için. Ama problemleri adıyla, suratı da olduğu için demek lazımdır. Tabii ki, ben tedbir olduğunu arzu edeyim. Bir tedbir geçmesini tercih edeyim. Ve inşallah istedim ki, bu başlanan iş müsbet meselesi verecektir. Çok sağ olun. Çok teşekkür ederim. Herkese çıkışlarına göre Söyleyen İbrar Bey'e sorar. Çok sağ olun. Mesela İbrar Bey'e bir teşekkür ederim. Ben teşekkür ederim herkese bana göre. Aslında bu konuda her bir toplantının, her bir yapılan bir işin bile değil. Hedef olmalı, maksat olmalı, mesajlarımız olmalı. Biz ne için yazılmış için, ne için toplaşmış olur. Mehmet sonra. Yani bu geldiği bırak eder. Bunun sonrası bu olacak. Ve o zaman anlamıyoruz. Vatandaş cemiyetinin durumu değişiklikler için ne ihtimal? Ben her bir temalar üzerinde bir fikrimi bildireceğim. Tam bugünkü vaziyet. Vatandaş cemiyetinin senetleri mehmet bize belli değil. Biz bazen vatandaş cemiyeti diyende yalnız geri hükümet teşkilatlarının nezarda durur. Ama daha geniş anlamlı vatandaş cemiyeti. Ama biz bu günleri vatandaş cemiyetinin belli. Saç gayri hükümet teşkilatlarının durumuyla bağlı sağ olsun, teşekkür ederim. Yani Mehmet Bey, seyler gösterdi bütün problemlerin. Yani bugün Moros'ta olan konkret problemlerin üzerinde geliyor. Ama bütün ülkede vatandaş cemiyeti olarak bu illerimizi itirmiş hesap edelim. Mesela ben neyi hesap edelim itirmiş? Vatandaş cemiyeti eğer ülkede azad ve demokratik seçki mühürtünün yaratılması istikametinde her hansı bir teşebbüsü ortaya koyabilirse bugünleri biz 10 yıl bundan kabah seçki müşahidesiyle meşgul olabilir işte. Tamam. Bak bu parlament yaratıları, gruplar parlament. O kurulan parlamentin bir nece deputat hissiz olmamla bak bu biz öz cemiyetimize, Azerbaycanımıza adaletli, normal, hukuki standartlara cevap veren ve hukuki müstevide mandat alan parlament kurabilir. İşte vatandaş cemiyetinin bugünleri beşinin tutan bank hesabını açmakla, beşin bağlanmakla biz uzağa gidebilmeyeceğiz. Bugünleri bak bunu düşünürüm ki biz oradan başlamalıyız. Arzu Hanım bilirsiniz bizim teşebbüslerimiz. Başka bir mesele de medyayla bağlı. Medya gözler, medya yazılıyor, evvel zindanını tuturlar, sonra bırakırlar, sonra diğeri tuturlar, bırakırlar, bırakırlar. Problem geldi. Problem olmalı bana ki biz bu insanın, bu prosesin sirküler karakterli olmasını biz aradandırmalıyız. Bak, mesela başka müşteride tutar ki, ben Mehmet İbrahim'i hapsediyorum. Ha kardeşim, ben Mehmet İbrahim'in üstünde duramıyorum. Onun elzesini tehdit edeyim, tutalım ki beni tehkir edeyim, ya beni vuran adam gelir diye ki, ay yoldaş mekeme, sen başarılı, sen edeyim, sen de bu evde mi geri götürür? Buna niye tül verirsen, bırak geçsin de. Ben başa düşüremem o Gürsel Hanım, siz beni tutar ki, isteyeceksiniz ki prezident administrasyasının mövkelerini müdafiye edersiniz. Bizim prezident administrasyası Gürsel Hanım'ın da Azerbaycan'ın da, biz de isteyelim ki o prezident administrasyası ile gözel bir çevik operatif işler olsun ki cemiyetin doğrudan da sosyal moralarını, siyasi moralarını, ümumiyyatlı menevi moralarını korumuş olsun. Bu günleri regionlara çıkan, Allah'a and olsun, o papkalı, böyle değil, leke jurnalistlerden hareket edilmek mümkündür. Klinikaları bezdirdiler, mektepleri bezdirdiler, mektep direktörü bezdirdiler. Estağfurullah, az kaldı Allah'ı bezdirdiler. Niye? Bu meselelerin üzerinde yeri yeri yoktu. Bak, Mehmet Bey'in yanında görüyor. O illerde, mesela her usulden de yaşıyor ki bir klişe var, vesika var. Bunu vesika veren kurum, bunun faaliyetinde bir nezaret edemem. O onu tutmuyor. Yahut da ki başka bir mesele değil, insan hukuklarıyla bağlı. Yani insan hukukları bilsin, insan hukukları o kadar fundamental bir değerdir ki, o kadar bilsin, geniş ve büyük anlamda olan bir değer ki ona herhalde yanaşması, bakış bucağı muhtemel olabilir. Ama öyle biz vatandaşça
rəsmiyyətli olaraq yalnız bu günləri qeyri-hökumət təşkilatlarında baş verən problemlərin üzərində yerimək kimi məqsəd güdəcəksə biz bu da lazımdır. Amma bu günləri küçələrdə məktəbdən yardım dilənçilər ordusu var. Bu günləri kütləvi, belə deyək, ailə məşət zorakçılığına məruz qalan insanlarımız var sədəmə qanmaqlı olaraq onlardır. Biz sən bilgi ola bilmirik. Ardasa qeyri-hökumət təşkilatlarından gələn təşəbbüslər, ardasa o önə çıxa bilərək deyə onun dərhalda elə səsi kəsilsin deyibə münasibətlə rastlaşır. Yəni biz uzağa gedə bilməyəcək o vaxta qədər ki, biz bu sadaladığımız problemləri fundamental olaraq həll edə bilməyəcək. Yəni, mən belə görürəm prosesi, amma cəhdlərimizi də davam elətdirməliyik, dayanmamalıyıq. Əl-Məmməd bəyə biz dəstək olmalıyıq ki, elə öz işini sonra can apara bilsin. Ne bileyim? Sağ olun. Teşekkür ederim. Bizim 10 dakika vaktimiz kaldı çünkü her saatimiz 130 manatı mesela alıp çekmeye ben sağ olun. Şimdi çok danışacak olup bunu ödeyecek. Ebola, geçiyor demeli bir çırçımız kaldı. Mesulba Bey. Ondan sonra Ermenler de hem de Kürsü'ye kalkıp izleyecek. Karşı yeter. Gerçekten parası. Teşekkür ederim. Ben bu hafta mahallelerine de çatdırmaq istəyirəm ki, presleriniz var, presleriniz plan informasiya gətirəcəm, mən də gecikdə yerləşdirəcəm, bir də qətnamı var, yazılı şəkildə götürə bilərsiniz. Təşəkkür edirəm, tapaqlarım edirəm, formu ustaşlarının hamısını alqışlayıram. Təbii ki, hamının bu barədə danışır, vətəndaş bunun Azərbaycanda kritik olmasının səbəbləri araşdırılır. Bunun əsas məsələ bundan ibarətdir ki, biz bilirik ki, hökumətin aynası bir vətəndaş cəmiyyəti. Ona baxıb özünü düzəltməlidir. Biz başa şey demirik. Budur. İş burasında ki, son vaxtlarda, bir neçə illərdə bu mücərrəb qanunların qəbul olunması hər tərəfdən özlərinə də ziyan verdi, bizə də. İndi düz Əl-Məmməd bəy bəzi işlər, təşəbbüslər çox görüb. Qeyri-hökumət təşkilatlarının bank hesablarının artırılması, xarici getmək məsələləri, başqa-başqa məsələlərdən çox işlər görüb. Bunu toplar qədər lazım. Mən çox vaxt almaq istəmirəm. Bunun bir çarəsi var. Bu qanun dəyişiklikləri hökmən dəyişilməlidir. Özlərinə ziyan olan bir qanun, bizə ziyan olan qanun bu dəyişməlidir. Bunun necə də bilərik? Bu da ki, Milli Məclisdən asılıdır. Milli Məclisdəki, indi etiraf edək ki, seçimlə də təyinatla deyil. O insanlar var orada demirəm, insanlar var. Qayda qanunla heç olmasa bir az da olsa vətəndaş cəmiyyətinə insanlara bir lazım olan bu qanunları dəyişməlidir. Tam çalmıram, tam qanun çəkmiş. Sağ məzmunlu çıxışımıza görə mən biləm ki, kifayət qədər çıxış etmək istəyənlər var idi və sadəcə olaraq vaxtın məhdudu çünki tədbirimizdə Hacı İlqar iştirak edib onun bilməmək üçün maraq olardı təsir ki, zamanımız olmadı bu cümlədən İlxan bəyi və digər bizim dostlarımızı və Ziyad bəyələri başqalarını Ayrıca xanım burada Günay xanım, çox sağ olun sona kimi oturduğunuz soru Sevi xanım, sizin də eşitmək çox boş olardı Zahra xanım Yardış məlumdur, yəni ki, dəyərləndirməsinə ehtiyac var idi, amma bugün bunun hamısını bizə deyə bilmirik, bilmirik də öncə deyək. Bir tərəfə sizə olar, yəni ki, adamlar bəyələ. Aydan, biz də sizə bir dəqiqə vaxtınız alacaq. Buyurun. Mən həbsdən azad olan vaxtda xidmətləri olan, zəhmətləri olan sizlərə hamınıza başda altı xanım olmağa hüquqların müdafiə komitəsi sədridir. Mən öz təşəkkürümü bilirəm. Mən çox xahiş edirəm ki, bu minnətdarlığı digər bütün dostlara da bildirəsiniz. Bir də burada da sizə də hamınıza bütün kütləvi informasiya vasitələri, istər ölkəmizdəki, istər beynəlxalq aləmdəki, bütün təşkilatlara, hüquqların müdafiəsinə qalxana və o cümlədən digər siyasi məhduslar, hüquqların müdafiəsinə qalxana öz dərin minnətdarlığımızı çox sağ olun və inşallah bu yaxınlarda belə bir ayrıca təşəkkür bu siyahıda burada veriləcək. Minnətdarım sizin hamınıza, yəni biz reallıqları, real həqiqətləri görüb və dəyərləndirməyi bacarmalıyıq. Əlbəttə ki, ölkədə mən də tərəfdarıyam ki, dialoqun tərəfdarıyam. Lakin biz, mən Anna Brasiola dediyim kimi, Avropa Şurasının prezidenti ilə görüş vaxtı, qərb məşəqli fərqi nədir? Siz qərb güzgüyə baxın, aynaya baxın, qüsurlarınızı görüb düzəldirsiniz. Amma əfsus ki, biz buna əla alışmamışıq.
Biz kusurlarımızı görüp, əmir güzgüdə görürük kusuru və onu sındırırıq. Və inşallah gün o gün olsun ki, biz bu güzgüləri sındırırıq. Bax, bu diyalogun mən tərəfdarıyım. Amma hamımıza bu işlər onlardır. Sağ olun. Amma dərbi mütləqləşdirməyin, davamlıdır. Buyurun, Azamət Bəy. Teşekkür ederim herkese, maraklı bir şahsız ile. İlk şerbede giydiklerim ki, burada fikir seslendim. Benim, çok sağ olun. Teşekkür ederim. Teşekkür ederim. Ama benim tek hisselerim. Gördüğümde bu siyasi iradenin neticesi. Muhtarif kurum, devlet destek, prezidentin gelirliği, devlet destek şurası, onun serdiği çok bu işle falan iştirak ediyor. Prezident adını süresizin, muvaffak strukturlarla biz çok sık surette alaka saklıyorduk bu meseleler neticesi. Yani en zamanda ülke partisi siyasi iradesidir ki o bu istikamette gösterişlerine uygun olarak tasarlar hayatta geçecek. Bu bir. İkinci mesele. Hansı meseledir? Onunla bağlı ki burada sual verildi. Niye beynafak geyirmekler donorların burada geyirmekler bağlı. Yakın günlerde yani yakın vaxtlarda bu istikamette adımlar atılacağı gözlenir. Büyük donorların Azerbaycan'da geyirmekler bağlı mesele farklıdır. Bu istiqamətdə müzakirələr gedir. İstərdim ki, biləsiniz. Üçüncü məsələ. Niyə Azərbaycan dövlət dəstəyi şurası niyə xaricdə sual verdiniz? Onu cavablandırmaq istərdim ki, orada qrantları niyə uyğun qayda tədbir olunsun? Biz qrant dövlət dəstəyi şurası olaraq qrant verəndə beynəlxalq təşkilatlara, qeyri-hökumət təşkilatlara, onların qanunvericiliyinə uyğun olaraq tərk edir. Əgər onlar başqa qanunverici prosedurlara təklif edəcəksə, ona uyğun da edəcək. Burada hiçbir şey. Her bir ülkenin öz kanunları var. Her bir ülke özünün milli tercihlerini, internet kanunlarını, kanunları kabul edebilir. Elbette bunlar Demokrat Komisyonu'da yumruğunu teşkil etmeli ülkeler. Bu iki. Üçüncü tarafta. Burada seslendirildi. Gey rehber teşkil, devlet destek şurası, Azerbaycan'da vatandaş cemiyetinin inkişafında bulunur. Kifayet eder, yeterli ederdir ve bundan sonra daha da inkişaf ettirmek mümkündür. Kimse ve hiçbir fark koymadan istenilen gey rehber teşkilatına vesaire ayrı bundan sonra da ayrılacaktır. Ve kim istese de apelese versin, kursun, böyle de ki, rahatı temin, bu istikamete versin. Onu göre, hele aklını merkezine, şeffaflık koalisyasına, hürmetle verdi. 34 teşkilata grant verilip, ümumi mevlada 314 bin manat olur. Bu çok büyük bir istikam. Ve orada fark koymuyor ki, bu, Ali Mehmet'in veya da ki, böyle de ki, bir Vügar Bayramoğlu'nda veya da ki, bir başka bir yoldaşın, Halid'in sevip biz başımızda Jale Hanım'dı. Ya değil mi? Siz de değil. Belki değil mi burada? Bu iki. Ve başka bir mesele. Azerbaycan'da beyanlar söylendi. 2014-2015 yılda Azerbaycan'a yönelen beyanlar grantların ümumi mevbeli 2 milyon dolar oldu. Ama o 2 milyon dolar hansı formada verilir, nece verilir, malum değil. Hala değil. Orada bazı havalarda Azerbaycan'da bir hükümet teşkilatlarının nümayenlere de iştirak edilir. Ve grant vesayetlerine bağlı. Çünkü ben elbette hükümetten de karşı verdim ki, gəlin bu qram müqavirələriyle bağlı məsələlərdir, biraz da sadələşdirək və indirilə daha legal imkan olsun ki, kim hala gedir, o qram kim alır, necə xərcləyir onun bağlı. Və bu eyni zamanda, həm də çox mühim bir məsələyə istəyirdik, bəzi hallarda Azərbaycanlı vətəndaş cəmiyyəti ilə bağlı münasibətlərin daha da gərginləşməsində maraqlı olan şəxslər də var. O şəxslər ki, onlar mütəmadi olaraq xaricdən qram alırlar və heç bir qeydiyyatdan keçirmiyor. Onlar çox istəyir. Biz bu bəhanəni də çıxartmalıyıq və Azərbaycanda qrant müqavilələrinin keyfiyyəti ilə bağlı məsələnin sadələşməsinin təkliflərdir olmalıdır. Gəlin legal şəkildə, hamımızda. Kimdir şəffaf şəkildə və kimdənsə şəffaflıq təmin edilsə, birinci növbədə özümüz şəffaf olmalıyıq. Hesab edirəm ki, bu da çox vacib olan məsələlərdən biridir. Və sonra başqa bir məsələ olan siyasi rəqslərlə bağlı. Əvvəl bir, Gözəlin fikri özündə qalsın, Gözəl xanımın fikri özündə mənim. Biz hər birimiz kimi necə adlandıra bilərik? Kimi siyasi məhbus deyə bilər, kimi siyasi haqqı deyə bilər, kimisə sadəcə məhkum deyə bilər. Bununla bağlı da mübahisə olan məsələ yox. Heç bir beynəlxalq konvensiya siyasi məhbusla bağlı məsələyə aydınlıq gətirmir. Ona görə də bu məsələyi də yəni itinlaşdıraq büyük axımdan məsələyə yanaşaq. Bu baxımdan. Neyse, bu müzakirə mövzusudur. Kim adlandırsın da? Bu da nə var ki? Və eyni zamanda hökumətli əvəzbək və digər həmkarlarım. Mən proseslərin yetişik zamanı çox müxtəlif insanlarla, çox müxtəlif formatda müzakirələrdə iştirak etmişəm və hesab edirəm ki, buradakı insanlarla bağlı məlumatlı olan insanlardan biriyəm. Bütövlükdə proseslərlə bağlı. Daha yaxşı məlumatlarım, hər məsələ əsərə ilə bağlı məlumatlı olan adamlardan biriyəm və prosesin necə hansı formada inkişaf etdiyim, necə gördüyümdə belə də şahid edirəm və bir məsələn də özümə borc bilirəm ki, hər zamanda hər bir proses haqqında da özüm şəffaf olaraq öz fikirlərimi və düşüncələrimi bildirmişəm və eyni zamanda bundan sonra da
diğer hükümet teşkilatlarının faaliyetini daha da yaxşılaştırması, mümkün mümkün daha da güdürlülmesi istiqamətində adımların atılmasında iştirak edəcək, etməkdə davam edəcək öz həmkarların, burada olan həmkarların en son müvafiq dövlət orqanları ilə məktəb. Çünki əməkdaşlıqsız irəliləyiş ola bilməz, diyaloqsuz irəliləyiş ola bilməz və hər hansı nəticələrə nail olmaq istəyiriksə daha yaxşı, daha o eyni zamanda məhz Azərbaycanın daxilində bu proses həyata keçirilməlidir. Azərbaycanın daxilində və son hadisələrdə göstərdik, hər şey burada həll olunur, kənarda heç nə həll oluna bilmir, həll olunmaq imkanımız məhduddur. Elə o baxımdan da gəlin burada əvvələ deyək, işləyək ayrı seçimi qoymadan birgə və vətəndaş cəmiyyəti ilə bağlı məsələlər, digər profesyonel bağlı məsələlər, dəstək et, dövlət məsələşməsi bu istiqamətdə bütün göstərsin və maliyyə yardımı etdikdə daxili deyil, humanist addımları nəzərə alaraq bütün dünyada baş verən qlobal problemlərə öz dəstəyini, töhfəsini verir. O ki, qaldı bir hökumət təşkilatı, təbii ki, burada olan nümayəndə ona uyğun cavab verdi. Qanunvericilik məsələləri çox müzakirə olur. Təbii ki, bunun siyasi bir tərəfi var. Və yenidən mən təkrar eləmək istəyirəm ki, burada azad fəaliyyətdə mən çox eşitdim. Amma deyir hökumət təşkilatların, istər siyasi partiyalar, istər kitabı informasiya vasitələrinin şəffaflığı və hesabatlığından söhbət etməli. Əgər deyir hökumət təşkilatı dövlət qeydiyyatını almaq istəmirsə, nə vaxt şəkildə alıb verilən yaymaq istəyirsə və biz bilir ki, belə bir nümunələr var, bu cinayət deyilsə, onda nədir? İkinci bir məsələ. Əgər deyir hökumət təşkilatı maliyyə yardımını alır, Ədliyyə Nazirliyinə bir ay müddətində lazımi sənədləri göndərmirsə, onda bunun adı nədir? Bu barədə də ayrıca bir müzakirə etmək lazımdır. Üçüncüsü, elə bir insan, elə bir qeyri-hökumət təşkilatı, mən bütün bunları öz qeyri-hökumət təşkilatı baz anlamda bilərəkdən deyirəm. Çünki bir dəfə məndə də olmuşdu, 5 il qabaq Əlməni müəllimdə kömək eləmişdi. 5 il qabaq məndədir, mən bir ayda keçdim və məni də cərimələyə bilər. Uzun uzadə 3 ay getdim, gəldim və bu məsələ sağ olsunlar ölkədə olmağıma nəzərə alıb, olmadığıma nəzərə alıb və bu məsələ həll oldu. Yəni, bütün məsələlər masa üzərində baş verir. O ki, qalış şərlənmək və digər məsələlər, jurnalistin həbsi, heç kim cinayət törətdikdə nə həkim olsun, istər jurnalist olsun, o məsuliyyətdən yayına bilməz. Və burada elə insanlar, mətbuat işçilərin adını çəkmək istəmirəm, elə insanlar var ki, onlar da vaxt ilə məni şər bilirlər. Amma mən onları məhkəməyə verməmişəm. Halbuki bu mənim hüquqi, bir qanuni bir öz əməli ola bilərdi. Bu məsələlər var, təbii ki, bu başqa bir mövcudur. O ki, qaldı Azərbaycan hökuməti, vətəndaş cəmiyyət strukturlarına hər il istər siyasi partiyalar, istər mətbuat, istər hökumət yaşayan müxtəlif səviyyələrdə Azərbaycan hökumətinin subyektləri dövlət başçısından tutmuş bütün, demək olar ki, əksər subyektləri, hansı ki bu məsələlərlə bağlıdır, onlar görüşlər edirlər, bu həm mətbuata da bəlli olur. Müxtəlif səviyyəli görüşlərdə bu problemlər qaldırılır və əgər həlli tapılan bütün məsələlər tapılır, tapılmayanlarsa növbəti məsələyə, növbəti günlərə və yaxud növbəti yaxın gələcəyə ümidlənişdə həllini tapacaq.
Bundan sonra da təbii ki, vətəndaş cəmiyyətindən gələn bütün təkliflər nəzərə alına bilər. Yetər ki, bu təkliflər yetəri qədər tutarlı olsun, istər qeydiyyatla bağlı, istər qeydiyyatların fəaliyyəti ilə bağlı. Yəni, bu qədər təbii ki, sözümüz çoxdur, amma bir əlavəni də söyləyəm, Ştrasse ilə bağlı, onun qanunu ilə bağlı. Bütün onun qanunu təbii ki, Azərbaycanda insan hüquqları ilə qəbul etmək istədiyi qanun insan haqları ilə bağlıdır. Və bu insan haqları içərisində onların söylədiyi kimi siyasi məhbus da məsələləri var idi. Və çox əfsuslar olsun ki, Azərbaycan Dövlət Hökumət Təşkilatının əksəriyyəti burada olanları mən ən azı deyə bilərəm, daha çox buradakıları mən nəzər duram. Onlar da bu qanuna daha çox dəstək verdilər, nəinki qeyri-dəstək. Əsas da məsələ ondan ibarətdir ki, hamımız da bilir ki, Ştrasiyanın arxasında tamamilə başqa bir qüvvələr dayanırdı. Nəyə görə Ermənistanda vəziyyət daha pis olduğu təqdirdə Ermənistana xüsusi siyasi bu məsələ üzrə mərcəçi tətbiq olunmur, amma Azərbaycan tətbiq olunur. Mən bunu burada oturan deyil hükumət təşkilatlarla eşitmədim. Ermənistanda Azadlıq Radiosu FM-dədir, siz də bağlı. Ermənistanda Azadlıq Radiosu FM-dədir. Gəlin, hörmətli forum iştirakçıları, mən sizin bir neçə dəqiqə vaxtınızı almaq istəyirəm və bununla da istəyirəm ki, forum işini yekunlaşdırar. Və bilirsiniz ki, əvvəlcədən də elan elədiyiniz kimi, bu Vətəndaş Cəmiyyəti Müdafiə Komitəsinin tədbiridir. Vətəndaş Cəmiyyəti Müdafiə Komitəsi qətnamə qəbul edir, daha doğrusu təklif edir. Bizim qətnamiyə nəsli tanış eləmək istəyirəm. Vətəndaş cəmiyyəti nümayəndələri 19 apel 2016-cı ildə Bakıda keçirilər. Azərbaycanda vətəndaş cəmiyyətinin çağdaş qurumunu dəyişiklər üçün nə etməli? Forumunda son illər qeyri-hökumət təşkilatlarının ekibləri fəaliyyətini həyata keçirərkən qarşılaşdığı çətinliklərin diqqət alaraq dövlət quruculuğunda, cəmiyyətin inkişafında, vətəndaş cəmiyyətinin üsullarının geniş və sistemli şəkildə iştirakının əhəmiyyətini dərk edərək ölkə hakimiyyətinə aşağıdakı çağırışlar etdi. Qeyri-hökumət təşkilatlarının, onların qrantlarının, qeydiyyatı sayəsində fəaliyyət imkanlarının və maliyyə hesabatlarının çətinləşməsinin, beynəlxalq donorların Azərbaycanda fəaliyyətinin məhdudlaşdırılması, qanadan qaldırılması məqsədilə qeydiyyətlərin və onların fəaliyyətini tənzimləyən qanunvericiliyə yenidən baxılması. Vətəndaş cəmiyyəti həmahəng inkişafı üçün şərait yaradılması, hüquqi və intibati xarakterli maneələrin aradan qaldırılması, dövlət və cəmiyyət üsulları arasında həyat fəaliyyətinin müxtəlif sahələrinə aid edən daimi və konstruktiv dialoq qurulması üçün milli fəaliyyət davranışlar hazırlanması məqsədi ilə vətəndaş cəmiyyəti üsullarının geniş iştirakı ilə müntəzəm müzakirələrə başlanmalıdır. İnsan hüquqlarının tam və hər tərəfli həyata keçirilməsi üçün konstitusiyada və beynəlxalq haqlarda nəzərdə tutulmuş ictimai fəallara, siyasi funksionerlərə qarşı təzyiqi istisna edən hərəkət, toplaşma azadlığının məhdudlaşdırılmasına yol verməyə fəaliyyət hüququ formalaşdırmaq, jurnalistlərin vətəndaş cəmiyyəti fəallarının cinayət təqibinə son qoymaq, qanunların haliliyinə və məhkəmələrin müstəqilliyinə şərait yaratmaq. Söz azadlığına ki, müstəqilliyinin mütərəqqi inkişafını təmin etmək, söz və kim azadlığını məhdudlaşdıran hüquqi normaları aradan qaldırmaq, informasiya haqqında qanun qəbul etmək, həbsdə olan jurnalistlər və bloqerləri azad etmək kimi İqtisadi müstəqilliyin əsaslarını reklam bazarını inkişaf etdirmək üçün sağlam rəqabət mühiti yaratmaq, dövlət çap mətbuatının yayılmasına qoyulmuş kitablarını aradan qaldırmaq, internetin keyfiyyətini beynəlxalq standartlar səviyyəsinə çatdırmaq çox vacib məsələlərdən biridir. İnformasiya, ilk növbədə informasiyanı əldə etməyə və ictimailəşdirməyə məhdudlaşdıran bütün maneələri aradan qaldırmaq. Ən qısa zamanda bütün siyasi məhduslarla da hükmək Azərbaycanın siyasi məhduslarcı ölkəyə çevirəcək tədbirlər həyata keçirilir. Belə bir sənəd layihəsidir. Yəni, etiraz edəmişsinizsə, bu layihə Vətəndaş Cəmiyyəti Müdafiə Komitəsi tərəfindən təqdim oldu. Biz bu sənədi bizim forumun yekun sənədi olaraq qəbul edəyək və yayaq. Başqa fikirlər yoxdursa, Müdafiə qanunu. Özür müstəqil. Oldu. Onda başqa fikir yoxdur. Mən təbii ki, burada bu sənədin qəbulu üçün ayrı-ayrılıqda səsləmə keçirmək
niyyətində deyilər. Burada səslənilən fikirlər, bizim apardığımız araşdırmalar və təqdim olunan mərhələr əsasında hüquqiyyatlarını hazırlanıb və mən bizlər təqdim edirəm. İlkin olaraq Beynəlxalq Mətbuat Mərkəzinə təşəkkürümüzü bildirmək istəyirik. Bu tədbiri keçirmək üçün biz bir neçə başqa ünvanlara da üst tutduq. Yəni, əvvəldən planlaşdırmış ki, Ləmmatda keçirək. Ləmmatdan belə bir cavab aldıq ki, onların konferansları ancaq mədəni tədbirlər üçündür. Çox təəssüf olsun ki, bizim də mədəniyyət sahəsində düz olan təşkilatlarımızın yaxın zamanlarda elə bir planları yoxdur. Ona görə biz müraciət edirik. Elədik Beynəlxalq Mətbuat Mərkəzinə. Beynəlxalq Mətbuat Mərkəzinə Mehman bəyin apardığı müzakirələrdən sonra olan bizə şərait yaratdılar ki, bilməlidir, sizinlə bərabər forumun işinə başlayıb, bunu başa çatdırdıq. Hər birinizə təşəkkür edirəm, hüquqiyyətinizə görə, sonra da bu tədbirdə iştirakınıza görə.